təcrübə idi. Yaratın səhnəsində ilk dəfədir çıxış edirdim. Məşqlər hamısı maraqlı idi. Bu məşqlər çox belə asan keçmədi. Daha çox təəccüblü olmadı ki, yəni konserti belə effektivini gözləmirdi. Çox gözəl bir konsert keçdi. Səhnə çıxarkən həyəcanlar idi, amma artıq ifa edərkən daha rahat oldum. Hazırlaşmaq elə də asan deyil idi, vaxtımız çox az idi. Müasir musiqi həqiqətən insanlarda yəni lazımı bir şeydir. İstər musiqi olsun, istər incə sənət olsun, heç bir sahə müəyyən çərçivələr içində qalmamalıdır məncə. O çərçivələrdən kənara çıxmaq, arada bir bacarmaq lazımdır. Müasir musiqi bu sahədə çox kömək eləyir o çərçivələrə çıxmağa. Fərhad bizə yəni bir kollega kimi, bir dost kimi idi. Çox gözəl bir proqram tərtib etdi, bizə kömək etdi. Bu gözəl bir konsert çox super keçdi. Minnətdarlığımı bildirəm Yarata, təşkilata və yenə də Fərhad Qarayəsifliyə.